Bugün dünyanın aparıcı ölkələrinin hərbi məktəblərində bizim müharibəmiz, İkinci Qarabağ müharibəsi öyrənilir. Biz bunu mətbuatda izləyirik. Eyni zamanda bizə bir çox yerlərdən müraciətlər daxil olur. Bizim təcrübəmizi öyrənmək istəyən tərəfdaşlar müraciət edirlər. Bunu Prezident İlham Əliyev Xocasən qəsəbəsində şəhid ailələri və müharibə əhlilərinə mənzillərin və avtomobillərin təqdim edilməsi mərasimində çıxış edərkən bildirib. İkinci Qarabağ müharibəsi bizim şanlı tariximizdir. Bu şanlı qələbə Azərbaycan xalqının tarixində əbədi qalacaq. Bəlkə də tarixdə buna oxşar, parlaq və tam qələbə heç vaxt olmamışdır. Biz hazırlaşırdıq, biz bütün tədbirləri görürdük, bütün addımları vaxtında atırdıq və bütün gücləri səfərbər etmişdik. Bir amal uğrunda torpaqlarımızı işğalçılardan azad edək. Həm hərbçilərimizin peşəkarlığı, qəhrəmanlığı, texniki təchizat, həm vətənpərvərlik hissi, bütün bu amillər, xalq iqtidar birliyi, ölkəmizdə mövcud olan sabitlik və xoş ovqat, bütün bu faktorlar qələbəyə gətirən amillər olmuşdur. Onu da bildirməliyəm ki, müharibə dövründə bir dənə də fərari olmamışdır. Amma Ermənistan ordusunda 10 mindən çox fərari olmuşdur. Onların yarısı ölkədən qaçmışdır, yarısı cinayət işi açılmışdır. Amma sonra Ermənistan rəhbərliyi götürüb qoyulədi, dedi ki, bu 10 min nəfəri bunlar necə həbs eləyə bilərlər? Ona görə onları əfv elədi. 10 mindən çox fərari olmuşdur. Və o məşhur kadrlar, onlar hamısı həqiqətdir ki, səngərlərdə Ermənistan ordusunun zabitləri, əskərləri zəncirləyirlər. Avtomobillərdə zəncirləyirlər ki, qaçmasınlar. Kütləvi qaçış hökm sürür. Kütləvi qaçış. Bax, budur bizim nailiyyətimiz. Amma bizdə bir nəfər də olsun döyüş meydanından qaçmadı. Əksinə, hospitallərdə yaralı vəziyyətli olanlar da deyirlər, həkimlər ki, tezliklə bizi sağaldın, biz qayıdıq və bir çoxları da qayıdıb və həlak olub. İndi isə yeni dövr başlayıb, quruculuq dövrü, post-münaqişə dövrü. Mən bunu dəfələrlə demişəm, bir də demək istəyirəm. Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi öz həllini tapıb. Bu münaqişə həll olunub. Bunu da həll edən tərəf bizik, Azərbaycan dövlətidir. Bir tərəfli qaydada biz bunu həll eləmişik. Və əgər kimsə, mən oradan buradan eşidirəm, yenə də başlayıb ki, ay, məsələ öz həllini tapmalıdır, bu münaqişə həll olunmuyub, çox yanlış yoldadır və təhlükəli yoldadır. Əgər həll olunmuyubsa, onda qoy bizə izahat versinlər, necə həll olunmalıdır. Biz hesab edirik ki, bu həll olunub. Və artıq müharibə dövrü arxada qalıb. Amma buna baxmayaraq, biz müharibəyə hər an hazırıq və hazır olmalıyıq. Və iyunun 26-sında Silahlı Qüvvələr günündə mən öz açıqlamalarımda bunu demişəm. Biz ordumuzla bağlı yeni planları həyata keçiririk. Ancaq biz hesab edirik ki, münaqişə həll olunub. Biz ərazi bütövlüyünü bərpa etmişik. Biz qələbə qazanmışıq. Bizim hər hansı bir gündəlikdə duran başqa bu gün məsələ yoxdur. Biz öz sərhədlərimizə çıxmışıq. Ermənistan-Azərbaycan sərhədini nəzarətə almışıq və artıq biz quruculuq işlərə başlamışıq. Əgər kimsə deyirsə ki, münaqişə həll olunmu, gəlsin desin, onun həllini necə görür? Nə həll olunmur? Əgər dırnaq arası Dağlı Qarabağın statusuna söhbət getirsə, mən demişəm, Dağlı Qarabağ adlı Azərbaycan ərazisində ərazi vahidi yoxdur. Və bu, ümumiyyətcə, söz ifadəsi işlədilməməlidir. Dağlı Qarabağ yoxdur, Qarabağ var. Və iyulun 7-sində imzaladığım fərman əsasında Qarabağ iqtisadi zonası yaradılıb. Bəs salam. Və bütün Qarabağa aid olan rayonlar orada birləşib
Və Şərqi Zəngəzur iqtisadi zonası yaradılıb. İndi Ermənistanda bu məsələ ilə bağlı isterikaya qapılırlar. Buna ehtiyac yoxdur. Şərqi Zəngəzur bizim tarixi torpağımızdır. Qərbi Zəngəzur bizim tarixi torpağımızdır. Biz tarixi unuda bilmərik və kiminsə siyasi maraqlarının girovuna çevirə bilmərik. Gəlsinlər, açsınlar tarixi sənədləri, xəritələri, baxsınlar. Sovet hökuməti Zəngəzuru nə vaxt Azərbaycandan qoparıb Ermənistana verib. Bu yaxın tarixdir. 101 il bundan əvvəl. Yəni biz deyək ki, bu olmuyor. Nəyə görə? Biz həqiqəti deyirik. Bu bizim dədə-baba torpağımızdır. Bütün Zəngəzur, Şərqi və Qərbi Zəngəzur. Ermənistanda deyirlər ki, İlham Əliyev ərazi iddiası ilə çıxış edir. Əgər Şərqi Zəngəzur varsa, deməli, Qərbi Zəngəzur da var. Bəli, Qərbi Zəngəzur var və bizim dədə-baba torpağımız. Və demişəm ki, biz oraya qayıtmalıyıq. Və bunu, onu bundan əvvəl demişəm. Mənim çıxışlarım hamısı mətbuatda var. Demişəm ki, bizim dədə-baba torpağımızdır, biz oraya qayıtmalıyıq. Və qayıdacaq. Və qayıdırıq. Və heç kim bizi dayandıra bilməz. Mütləq qayıdacaq, çünki bunun başqa yolu yoxdur. İndi bütün kommunikasiyalar açılandan sonra, əlbəttə ki, biz qayıdacaq və Azərbaycan əhalisi öz dədə-baba torpaqlarına qayıdacaq. 10 noyabr üçtərəfli bəyanatda göstərilir. Bütün qaçqınlar öz doğma torpaqlarına qayıtmalıdırlar. Bizim doğma torpağımız Zəngəzurdur. Bizim doğma torpağımız Göyçə Mahalıdır. İrəvandır. Biz qayıdacağız, əlbəttə. Və bugün bir məsələdə toxunmaq istəyirəm. Mən bunu artıq bir neçə dəfə səsləndirdim. Hesab edirəm ki, buna da aydınlıq gətirməliyəm sizin qarşınızda. Bunu demək istərdim. Mən bir neçə dəfə demişəm ki, biz Ermənistanla sülh müqaviləsini imzalamağa hazırıq. Yəni ki, işlərin başlanmasına hazırıq. Ancaq Ermənistan tərəfindən buna reaksiya yoxdur. Rəsmi reaksiya yoxdur. Qeyri-rəsmi kanallarla bizə çatan məlumat odur ki, Ermənistan buna hazır deyil. Hesab edirəm ki, bu çox böyük bir səhv olacaq. Necə ki, müharibə ərəfəsində və müharibə dövründə Ermənistan tərəfi böyük səhvlər buraxıb, hərbi cinayətlər törədib, bu növbəti böyük səhv ola bilər. Çünki bizim bu təklifimiz yəni real vəziyyətə əsaslanır. Biz hesab edirik ki, məsələ həll olunub və Ermənistan və Azərbaycan arasında sülh müqaviləsi olmalıdır. Bir-birinin ərazi bütövlüyünü tanınması olmalıdır, sərhədlərin tanınması olmalıdır. Delimitasiya işlərinə start verilməlidir. Və onu da bildirməliyəm ki, delimitasiya işləri ilə bağlı indi beynəlxalq təşkilatlar da müsbət reaksiya verirlər. Əgər Ermənistan bunu etmək istəmirsə, özü bilər. Ancaq yaxşı fikirləşirlər. Sonra gec ola bilər. Necə ki, vaxtı ilə əgər öz xoşu ilə bizim torpaqlarımızdan çıxsaydılar, bu qədər rəzil duruma düşməzdilər. Bizim bu təklifimiz qalib ölkənin təklifidir, güclü tərəfin təklifidir, müzəffər xalqın təklifidir, əgər buna Ermənistanda mənfi reaksiya varsa, onda özləri bilərlər. Amma yenə də deyirəm, yenə də peşman olacaqlar. Biz isə bundan sonra ancaq və ancaq irəli gedəcəyik. Biz bütün quruculuq işlərimizlə bağlı planları indi sistemli şəkildə həyata keçiririk və artıq quruculuq işlərinə start verilib və biz dediyim kimi Qarabağı və Şərqi Zəngəzuru cənnətə çevirəcəyik. İnsanlar oraya qayıdacaq, rahat öz dədə-baba torpağında yaşayacaqlar. Mən sizi bir daha
bu mərasimdə görməyimdən məmnun olduğunu ifadə edirəm. Bir daha sizi yeni mənzillərlə, fərdi evlərlə təbrik edirəm. Siz öz yaxınlarınızla, evladlarınızla haqlı olaraq fəxr edə bilərsiniz. Bütün Azərbaycan xalqı fəxr edir və bilin ki, onların əziz xatirəsi daim bizim qəlbimizdə yaşayacaqdır. Sağ olun.